Hürmetli vatandaşlar, sosyal mesafesine dikkat edin. Bir düz arasında ara mesafelerine dikkat edin. Karış olduğu tüm bu maskalarda istifade edin. Doğru olup olmaması mesela sonradan alır araştırır. Çünkü bir taraftan da bu tür hapisler, kanunsuz hapisler olup ne prokuror sistemi ne de mahkeme sistemi çökçerden alır. Bu tezatlar var Azerbaycan'da. Böyle olmaz. İnsanların hayatı tehlikesinden oynamak olmaz. İnsanların hayatlarıyla oynamak olmaz. Her bir vatandaş arkayın olmalıdır ki onun devleti onu koruyor. Devletinin kanunsuzluğu Dikkat edin. Sosyal mesafeni koruyun.
Dikkat! Hormatlı vatandaşlar, sizden artık derecede karşı ve talep olsun. Ara mesafesini koruyun, sıkıntı yaratmayın. Bütün maskalardan istifade edin. Hormatlı vatandaşlar, sıkıntı yaratmayın. Ara mesafesini koruyun. Artık derecede sizden karşı. Dostlar mesafeyi koruyun, saklayın. Zahmet olmasın. Zahmet olmasın. Boşaldık. Karşıya boşaldık. Sosyal mesafeyi koruyun. Sosyal mesafeyi koruyun, saklayın. Sosyal mesafeyi koruyun. Artık derecede sizden karşı. Ara mesafesine dikkat etsin. Sosyal mesafeyi koruyun. Sera, sera. Qətimcan tədbirinin ev silahının əvəz olunmaz parda vəsadətimiz təmin olundu. Məhkəmə digər vəsadətlərimizə baxmadı. Dedi ki, onu 28 sentyabr 2020-ci il tarixli iclasda baxacaqdı vəsadətlərə. Yalnız Qətimcan tədbirinə baxdı və səhhətini nəzərə alaraq Qətimcan tədbirini ləğv elədi. İndi özə azadlığa çıxacaq çölə. Azad insandı artıq. Hə, oldu, təşəkkür edirəm. Azad tərəfində sizdən xahişə tələb olunur. Sosial məsafəni qoruyun.
Bizi beyanat olsa onu verecek ama ben özümü daha... Çok kısa bakıyorum, siz olmuşsunuz da başka bir şey söyleyeyim. Yok, çok iyi. Sıkmak yaratmayın. Tipli maskalardan istifade edin. Her birinizden kahiş ve talep olur. Tipli maskalardan istifade edin. Sıkmak yaratmayın. Sosyal mesafeni koruyun. Meydan TV'nin canlı efirindeyik. Bugünkü məhkəmə barədə nə düşünürsən? Biraz yüksək səslə. Yüksək səslə bax. Mən düşünürəm ki, dəfələrlə bunu demişdik. Tofiq bəy Yaqub günahsız olaraq şərlənib həbs atılmışdı. Bu hakimə tərəfindən geriyə doğru addım idi. Bugün ən azından o geriyə doğru addımın bir hissəsi bərpa olundu. İrəliyə doğru bir addım olundu. Növbəti mərhələdə mən düşünürəm ki, işə mahiyyəti üzrə baxanda daha doğru addım ona bərpan bəraət verilmiş olacaq. Tofiq bəyi dəstəkləyənləri, onunla da transformasiya istəyənlərin hamısını təbrik edirəm. Birinci növbədə özünü və ailə üzvlərini təbrik edirəm, onlara gözləyirəm. Otağı da düştü.